Salam dostlar, hər vaxtınız xeyir olsun. Aybek Tədris Mərkəzindəyik. Yenə Cəmilə xanımla bir yerdəyik. Biz dərslərimizi davam edirik. Bəzən dostlar bizdən deyirlər nə oldu və həyəcanlanırlar. Elə bilirik dayandırırıq. Hələ ki dayandırmamışıq. Düzdür, 30 dərs az dərs deyil. 1-dən 30-a qədər baxıb xeyli şeylər öyrənə bilərsiniz. Amma biz yenə də davam edəcəyik. Yəqin ki zaman-zaman müxtəlif belə deyək də tövsiyələr də olacaq, ifadə vasitələri də olacaq. İndi isə 31-ci dərsdir. Cəmilə xanım, hoş gördük sizi yenidən. Hər vaxtınız xeyir olsun, hər kəsi salamlayıram. Bir Telegram qrupumuz var, 300 nəfərə yaxın artıq orada üzv var. Onlar bizə dəstək verirlər. Videomuz çıxan kimi Atrama qrupa, onlar da tıklayırlar, altından bir 300 şərh yazırlar. Videomuzu daha belə deyək də qabağa atırlar, hamısı like edirlər. Əvvəl videomuzun bəyənmə nisbəti 1000 nəfərin, tutaq ki 100 nəfərə idisə, indi 1000 nəfərin 300-400 nəfərədir. Bu da həqiqətən də bizim videolarımızı daha önərir, qabağa çıxarır. Buna görə də təşəkkür edirik qrupumuzdakı insanlara və açıqlama yerində qrupumuzun linki var. Həmin o linkə tıklayaraq Telegram qrupuna üzv ola bilərsiniz. WhatsApp qrupumuzu ləğv eləmişik, çünki WhatsApp qrupunda başqa söhbətlər üzə çıxdı. Orada bir-birinin nömrəsini görürdülər, eləyirdilər, şikayətlər gəldi. Ən yaxşısı elə Telegram qrupumuzda. Belə, başlayaq, mən də çəkirəm. Buyurun, əyləşin. Uşaqlarınız ingilis dilində ən çox işlənilən min sözü oynaya-oynaya öyrənəcək. Bu, ağıllı qələm sayəsində mümkündür. English for kids. Book 1. Onlar heç bir hərf tanımasa belə bu vasitə ilə rahatlıqla ingilis dilini mənimsəyə bilərlər. Daha ətraflı məlumat almaq üçün aşağıda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Xoş gördük hər birinizi. Biz bugün 31-ci dərsdəyik və ümid edirəm ki, yəqin hər kəs anlayır artıq daimi izləyicilərimiz ki, dərslərimiz artıq get-gedə sona çatır qrammatika bölməmiz və bundan sonra artıq danışıq ifadələrinə daha çox üstünlük verəcəyik, nəyi nə cür deyə bilərik, bir balaca geniş cümlələri nə cür demək lazımdır və buna bundan sonra fikir verəcək. Amma öncə bizim son iki dərsimiz, qrammatik materialımız belə deyək, danışıq üçün vacib olan son iki qrammatik materialımız qalıb və bunlar da bizim feilin nə cür formasında, son formada deməyimiz, yəni indiki bitmiş və növbəti dərsdə isə keçmiş bitmiş zamanlara baxacaq. İndiki bitmiş zaman üçün bizə nə lazımdır? Ən birinci dostlar ona baxacaq. Bizim sizinlə bir feil cədvəlimiz var idi. Feilin indiki zamanda deyilişi var idi bizdə. Feilin, tutalım ki, go ən popülar feildir. İndiki zamanda biz demişdik ki, bu qaydasız feildir. Keçmiş zamanda bu olur. Went keçmiş sadə zamanda. Doğrudurmu? Dərsdən sonra biz ekranda cədvəl qoyacaq feilin formaları ilə bağlı. Zəhmət olmasa onlara baxın. Hər kəs onu Google-dan özü də rahat tapa baxa bilər və onları öyrənin zəhmət olmasa. Bugünə qədər biz sadə keçmiş zaman sizinlə öyrənmişdik və bu bizim keçmiş zamanımızı müəyyən edirdi. Biz deyirdik go qaydasız feildir, keçmiş sadə zamanda went olur və indiki bizim öyrənmək istədiyimiz bitmiş zamanda isə bu artıq indiki bitmiş zamandır. İndiki bitmiş zamanda isə bu olacaq done. Məsələn, do, etmək, yeni bir popülar feil formasını götürək. Did, keçmiş sadə zamandadır. Done isə artıq bunun indiki bitmiş zamanıdır. Bir başqa popülar yeni bir feilimizi götürək. Be, olmaq feilimizdir. Bilirsiniz ki, bu was və were çevrilir. Biz bunu sizinlə keçmiş dərslərimizdə keçmişdik və bunun keçmiş zamanı və indiki bitmiş zamanı isə been formasında olur. Düşünürəm ki, bunları siz cədvəllərdən çox rahat tapıb formaları öyrənəcəksiniz. Sadəcə bir şeyi diqqətinizə çatdırın ki, indiki bitmiş zaman bizim bugünkü mövzumuzdur və have forması ilə, have-lə bir yerdə əmələ gəlir. Əgər biz demək istəyiriksə, mən getmişəm, biz deyəcəyik, I have gone. Buradan bitmiş zaman formasını götürürük, buradan öz have formamızı götürürük və have gone artıq deməkdir, getmişəm.
Oldu mu? Biz mi istedik? Biz bunu etmişik. We have done it. Biz bunu etmişik. Biz demek istedik ki onlar bunu bilibler. They have known it. Onlar bunu bilibler. Bunu qeyd edelim. Now, bilmek. Knew, onun keçmiş zaman forması, sadə keçmiş zaman forması. İndiki bitmiş zaman forması isə known. Ona görə də dostlar, çox rahatdır bunu əmələ gətirmək. Birinci, şəxs əvəzliklərimizə istifadə edirik. Şəxs əvəzliklərimizə görə have-i və yaxud da has-i istifadə edirik. Sonra isə İndiki bitmiş zaman formasını götürüb yerinə qoyuruq. Beləliklə, icazə verirsinizsə bunu silim. Və baxaq. I have, bildiyiniz kimi. You have. We have. They have. Düzdürmü? She has, he has və it has. İndiki bitmiş zaman bir mənalı olaraq mışam, mişəm, getmişəm, gəlmişəm, almışıq, vermişik, itirmişəm, bilmişəm kimi ifadələri formalaşdırmaq üçündür. Və I have hansı birinisə götürüb buradan qoyursuz yerinə. You have hansı birinisi buradan götürüb qoyursuz yerinə. We have known. They have been. She has done. He has gone. Və s. kimi cümlələr düzətmək olur. Və bildiyimiz kimi, ingilis dilində qrammatik formamız, kökümüz, əsasımız dəyişmir. Have önə keçir və sual əmələ gəlir. Eyni zamanda da has önə keçir və sual əmələ gəlir. Not ifadəsini artırmaqla isə həmin cümləmizin inkarı əmələ gəlir. Misal üçün demək istəyirik ki, mən səhər açarları evdə unutmuşam. Mən açarlarımı unutmuşam demək istəyirik, düzdür? Bizdə bir forget sözü var. Üçüncü formada olacaq I have forgotten my keys at home. Today, in the morning və s. zamanını da müəyyən eləməklə. Əsas bilmək istədiyimiz forma budur. Mən unutmuşam. Və yaxud da demək istəyirik ki, onlar ingilis dilini öyrəniblər. İndi artıq öyrəniblər və bitib söhbət. Düzdürmü? Bitmiş zamandır bu artıq. Hal-hazırda bir məsələ, əgər bitibsə bizim üçün, biz ona bitmiş zaman deyirik. They have learned English already. Onlar artıq ingilis dilini öyrəniblər demək istəyirik. Dostlar, rahat formadır. İstifadə olunur Azərbaycan dilində. Amma yenə də deyirəm ki, danışıq üçün lazım olan yəqin ki, ən son forma budur və bunu da biləndən sonra və bir də bunun keçmiş bitmiş zamanını biz növbəti dərslərdə öyrənəcəyik. Bunları öyrənəndən sonra artıq düşünürəm ki, bizim danışığımız tam başa çatmış olacaq və sonra artıq ifadələr öyrənəcəyik. Mən yenə də deyirəm, biz artıq elə bir mərhələdəyik ki, yeni qoşulan dostlar mütləq zəhmət olmasa əvvəlki dərslərimizə baxsınlar. Çünki artıq orada biz əvvəllər lap qısa-qısa hər bir şeyi yazırdıq, sualını verirdik, inkarını verirdik. Artıq bu formaları siz bilirsiniz və bilirsiniz ki, ingilis dilində yalnız bir forma var. Köməkçi feil önə keçər və o önə köçəndən sonra sual forması yaranar və ona have not ifadəsi burada indiki anda artıraraq biz onu neynirik? Sual inkar formasına keçirdirik. Deyək, bir dənə də sual deyək. Deyək ki, have I forgotten my keys at home today? Mən bugün açarlarımı evdə unutmuşam. Yalnız have hissəciyi önə keçərək, sonraki formanı yenə işlədərək sual formasını yarada bilirik. Have I been in Italy last year? Mən keçən il İtaliyada olmuşam və yaxud da deyirik have you been in Italy last year? Sən keçən il İtaliyada olmuşsan. Bir neçə sual və yaxud da inkar formasını da baxaq dostlarımız üçün. Deyirik you have been in Italy last year və yaxud da last summer keçən yay.
sen və yaxud da siz olmusan İtaliyada keçən yay? Sual vermək üçün Have you been in Italy last summer? Sual forması summer artıq qısaldılmış yazdım ki vərəqimizə yerləşsin. Have you been in Italy last summer? Sən keçən yay İtaliyada olmusan? Yes. You have been. Və yaxud da yes you have. No. You haven't been. Xeyr, olmamısan. Olmusan və yaxud da olmamısan. I have not been in Italy last summer. Mən keçən yay İtaliyada olmamışam. Düşünürəm ki, yenə də deyirəm, bizim dərslərimizə baxan dostlar artıq qrammatik qaydanın nə cür hərəkət elədiyini bilərək, bu cümlələrdən və indiki bitmiş zamanı götürərək istifadə eləyəcəklər. Cədvəli biz sizin üçün veririk. Dərsimizin sonunda cədvələ baxın, zəhmət olmasa və feillərimizin keçmiş sadə zamanda və indiki bitmiş zamanda olduğunu nəzərə alaraq, indiki bitmiş zamanı götürərək have, has ifadələrindən istifadə edərək cümlələr qurun və baxaq görək nə alındıra bilirsiniz. Sualını, inkarını verin və mütəmadi olaraq məşq eləyin dostlar. Bu qədər uğurlar arzu edirəm.